Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Miqrasiya Xidməti Qurumunun Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi, 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti Müşaviri Rıza Talıbovun işdən çıxarılması ilə bağlı yayılan məsələlərə münasibət bildirib. Dövlət Miqrasiya Xidmətindən Oxazın sorğusuna cavab olaraq bildirilir ki, Rıza Talıbov işinin başındadır. O hazırda vəzifəsini icra edir. İşdən çıxarılması ilə bağlı yayılan xəbərlər həqiqəti əks etdirmir. Qeyd edək ki, sosial şəbəkələrdə Rıza Talıbovun vəzifəsindən azad olunması ilə bağlı xəbərlər yayılır. Xatırladaq ki, bir neçə gün əvvəl Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbov istifa verib.